Ayda, yadıma geldi. Uşaq vaxtı belə bir şey var idi. Burnumun ucu görünür ondan ötürü. Qoxusu geldi, qoxusu geldi. Ola bilməz. Yoxdur. Niyə? Uşaqlığımda belə bir şey yoxdur. Burnumun ucu göynəsin, belə bir şey yoxdur. Misal üçün, mən üzr istəyirəm, mənim yadıma geldi. O qədər belə şey çətinliklər olub ki, mənim nə burnumun ucu göynəyə bilər ki. Ha, onda çətin uşaq. Yəni, yaxşı, mən desəz ki, işləməyə başlayandan hansı yaxşı bir yuxu kimi nəsə gəlirsə, hə, onda deyə bilərəm. Uşaqlığımda belə bir yuxu kimi heç nə mənim maraqlı, heç nə olmayıb. Orada əzabdan, əziyyətdən başqa yəni heç nə görməmişəm. Yəni çətinliklə biz böyümüşük. Yəni 4 uşaq. Ata var idi? Atam 10 yaşıma qədər olub, sonra atam itkin düşüb də. Yəni bunu mən istəmirəm danışmaq. Əslində zarı çox danışmışam, istəmirəm bu mövzuda, amma itkin düşüb ata mövzusu. Hə, mənim atam vaxt 90-cı illərdə bəli. Qarabağ müharibəsində. Bəli, bəli. O 90-cı ildə müharibə başlandı, onda itkin düşdü, getdi, qayıtmadı. Amin, Allah bütün ölənlər rəhmət eləsin. Yəni mənim o yuxu kimi deyirsiz, yəni uşaqla qaydım. Mən orada yəni bir yaxşı bir şey, yəni xatırlamıram da, başa düşürsünüz. 10 yaşına kimi də olmayıb. Yox, 10 yaşıma qədər görmüşəm mən atamı. Xatırlayıb da insan ən azı. Hə, hə, xatırlayıram. Atamla o bağlı bir ki, yəni belə kölgə kimi yadımda qalan. Atam döyüşə getmişdi. Yox, atam harasa getdi. Çünki birdən o bilirsiz də o tankların daxil olması, yəni o ərəfələrdə. Bakıda yoxsa Qarabağda? Bakıda. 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 20 yanvar. 20 yanvardı, bəli. 90-cı ildə. 90-cı ildə. Yəni demək istəyirəm ki, mən mənə deyəndə ki, uşaqlıq xatirələrindən yaxşı, nəyisə də belə qayıtmaq istəyərsən uşaqlıq xatirələrini, bir də yaşamaq istəyərsən, deyirəm, mən heç vaxt yaşamaq istəmirəm. Rahidə, axtarış oldu mu onun nəşi ilə bağlı? Bəli. Heç olmasa nəşi? Əlbəttə, anam 2-3 il onu axtardı, bütün, nə bilim, çox yerlərdə indi. Heç nəşi də tapılmadı, heç nəyi tapılmadı. Yox, hətta ona qədər getdi ki, heç olmasa onun belə də əridir. Haralarda axtarış getdi, məsələn, dənizdə falan? Hə, hə, yəni çox elə Bakıda da, yəni belə də, yəni axı, mən bildiyim qədərlə 20 yanvarda nə qədər itkinimiz olmuşdu orada, tarixdə var da, yəqin ki, mən bir o qədər xatırlaya bilmirəm, nə qədər itkinimiz çox az idi. Mən əvvəl uşaq idim, balacaydım, mən başa düşmürdüm də, onu dərk eləmirdim. Mən elə bilirdim ki, atam bizi atıb gedib. Mən elə bilirdim də, balaca uşaq idim. Ona görə daha ağır yaşamışsan. Mən elə bilirdim ki, mən atam bizi atıb gedib və 15 yaşına qədər heç cür yəni dərk eləyə bilmirdim də. Mən atam müharibəyə getdi də, müharibə dövrü oldu, müharibədə itkin düşdü, yəni 90-cı ildə 20 yanvar hadisələrində. Amma mən elə bilirdim, mən 15 yaşına qədər deyirdim ki, mən atamı heç vaxt bağışlamayacağam. O mənim anamı atdı getdi, o bizi 4 dənə uşağı anamın yanında qoydu getdi, bizi tərk elədi getdi də. Yəni övlad üçün çətin bir şey. Ki, yox, belə olmayıb. Yox, mən anam deyirdi, amma mən anlamırdım da, qəbul eləyə bilmirdim də. Uşağım axı, mən başa düşüm ki, yəni müharibə oldu, yəni dünyasında. Bəlkə də elə başa düşmürsən ki, anan yalandan deyir ki, belə sizlə qəbul eləyəsiniz. Bəlkə də, hə, mən heç qəbul elə bilirdim ki, deyirdim, atamı bağışlaya bilmirdim. Mən inanırsız, bəlkə deyim ki, sizə bəlkə də 15 il belə olar ki, bəlkə də belə, yəni oturdum bir dəfə, dedim ki, Allahım, keç günahımı bağışla da, mən atamı qəlbən bağışlayıram da, yəni bildiniz necə, mənim atam həyatda olmuş olsaydı, o heç vaxt, yəni ola bilməz ki, gəlib bizi görməsin, gəlib. Rədə, içində hələ də şübhə varmı ki, o bəlkə doğrudan da qoyub gedibdir, heç? Deyirəm də, balaca vaxtı olanda. Yox, bugün içində o şübhə varmı? Yox, yoxdur o şübhə. Mələ gər hələ də var o şübhə. Yox, yox, o şübhə yoxdur. Böyük bir travma yaşayıb. Yox, o şübhə yoxdur. Amma deyirəm, kaş atam sağ olaydı. Elə belə olmuş olaydı, gedib gedərdik. Ay, sağ ol, heç olmasa gələrdi. Qəbul edə bilərdim onda? Bilirsiniz, balaca vaxtı ümumiyyətlə uşağı atmaq, o uşaq üçün böyük bir travma olur da, qız üçün, oğlan üçün, amma qız üçün daha çox travma. Şəxsən mən qəbul eləməzdim. Mən də qəbul eləməzdim. Mən bilirəm ki, bunu əminliklə bilirəm ki, yox, yox, yəni heç vaxt nəyə görə. Səbəbsiz, əgər səbəbsiz bir tərk edilmə varsa. Bir şey deyim də, ümumiyyətlə ailələrdə olur da, yəni ər-arvad yola getmir, yəni ayrılır da, ər-arvad boşanır, hə, amma orada uşağın heç bir günahı yoxdur. Gərək valideyn, belə deyək də, ayrı olan tərəf uşağını getsin, görsün, gəzdirsin. Çünki o olmayanda uşaq travmanla böyür. Uşaq böyüyəndə artıq kim ona balaca bir sevgi göstərəndə ona inanır, başa düşürsünüz. Mən sizə bir şey deyim. Elə bir sevgi ac olur. Dedi ki, heç kim heç nəyi yaşamadan bilə bilmir. Amma bir məqam var. Həmin situasiyaya düşünürsən, mümkün deyil. Əgər doğrudan da qəlbində övladını, əgər ağlı başından çıxıbsa, mən razıyam. Gedib amneziya olubdur, yaddaşı itib.
bir işte tek bunu kabul eləyə bilərəm. Hətta həbsxanaya düşsə belə, o həbsxanadan bir məktub da olsa göndərə bilər ki, mən həbsxanadayam, sizi görmək istəyirəm, amma görə bilmirəm. Mən qəbul eləyirəm, mən də bunu belə qəbul eləyirəm. Yəni, istənilən vəziyyətdə sevgin anda, olsa... Həm mən və yaxud da sən hansı addımı atacaqsan, onu bilmək olmaz. Yox, onu biz bilə bilməliyik. Həmin situasiyanı yaşayan insan artıq onu alır. İnsan dörd övladını qoyub gedirsə, buna hansı addımla bəraət qazandırmaq olar? Mən buna bəraət qazandıra bilmərəm. Daha sonra onun adı siyahıda çıxdı mı? İtkinlər siyahısında çıxmadı. Anam heç 3 ilə qədər anam onu axtardı. Bəs Atangil tərəflə əlaqəniz var? Var, heç onlara da. Yəni mən bilirsiniz nə deyirəm? Deyirəm ki, yaxşı, məntiqlə düşünəndə də. Deyirəm ki, lap mənim, tutaq ki, atam əgər mənim anamla ayrılmış olsaydı, yaxşı bizdən ayrıldı da, getdi, hə? Bəs onun atası, onun anası, onun qardaşı, başa düşür qardaşları. Hə, yəni nə oldu? Yəni yaxşı biz istəmədi. Bəs onlarda xəbəri yoxdur. Yəni ona görə mən əminliklə deyirəm ki, mən düz neçə illər mən bağışlaya bilmirdim. Elə bilirdim atam bizi atıb gedib və biz çox çətinliklə böyüdük. Mənim anam çox əziyyət çəkib də, mən balacaydım və o mənim gözüm. Anam mənim 4 dənə yerdə işləyirdi. 4 dənə uşağı saxlamaq üçün də. Yəni səhər tezdəndən çıxırdı. Həqiqətən olmayıb. Ona görə mən indi anamı o qədər anlayıram. Yəni ona qədər zəhmətkeş qadın olub, ona qədər 4 dənə uşağı saxlamaq üçün bütün çətinliklərə dözüb, çox fədakar ana olub. İndi izləyir, bilirəm. Allah canını sağ eləsin. Amin. Öpürük onu buradan. Adı nədir ananın? Məleykə. Məleykə ana. Mən demək istəyirəm ki, bəlkə də etiraf olacaq, heç vaxt onun özünə deməmişəm, amma olub ki, demişəm ki, mama, hər şey sənin üçün yaxşı olacaq, mən nə qədər həyatda varam, indi deyirəm. Allah mənə nə qədər ömür veribsə, mən nə qədər həyatda yaşayıram, nə qədər sağlamam, əlimdən nə gəlirsə, anamın yaxşı yaşaması üçün edəcəm. Çünki anam bizi çox çətinliklə böyüdüb və mən bunu dilə gətirmək istəmirəm, hansı çətinliklər keçib. Və o 4 dənə yerdə işləyib 4 dənə balanı saxlamaq və heç bir dəstək o dönəmlərdə 90-cı illər ən çətin vaxtlar, o bilmir ki, yarasını sağalsın yoxsa uşaqlarına ərsiz qadın, baxsın. 4 uşaqla çox çətin idi, çox və mən, və heç bir dəstəksiz, hə, heç bir dəstəksiz, bəli. Ata tərəfdən də heç bir dəstək olmadı, heç olmasa nənə, baba, bilmir. Yox, belə maddi dəstək yox, amma mənəvi ola bilər, yəni soruşma, hal-əhval, yəni mənim anam tək başına eləyib, ona görə mən anamı çox sevirəm. Amma güclü qadındı ya. Çox güclü sən qadındı. Sən ən balacaydın evdə. Yox, mən böyük. Ən böyüksən. Bəli. Təsəvvür elə, 10, indi ən azı balacan bir 4-5 yaşı olub da, 100%. Elə deyilsə yox. Bəli. Gör nə qədər əziyyət. Mənim 10 yaşım olub, bacımın 1 yaşı var idi. 1 yaşı. Bacımı da mən baxırdım. Yadıma gəlir ki, anam gəlib qışqırırdı ki, niyə sən bu uşağa belə baxdın? 10 yaşında uşaq elə bil ki, sanki yəni uşaq böyütməli idi. O vaxt bir başqa cür idi axı. Ev təmizləməli idi 10 yaşında. İndi mənim 10 yaşında qızım məsəl üçün ev təmizləmir. Amma mən məsələn ona müəyyən... Təmizləyirdi. Hə, müəyyən. Amma biz paltar da yuyurduq. Biz ev də təmizləyirdik, hətta yemək də bişirirdik. Çox maraqlı Ağamirzənin mahnısı haralara götürdü bizi gör. Çox qəribə belə situasiya yarandı. Mən Rahidə xanım, heç axtarmısınız atanızı, yəni bu yaşınızda? Bəlkə sağdır, yəni sağ olduğunu bilsəz. İnanın, sağ olduğunu bilsəm, bilmirəm nə hisslər keçirdirəm. Çünki atalıq, ata nə olan şeydir. Şəkli var mı telefonunda? Telefonumda... Neçə yaşında onu tərk eləmişdi sizi? Yox, tərk eləməmişdi. İtkin düşmüşdü deyə. 10 yaşımda, mənim 10 yaşım var idi, bacımın 1 yaşı var idi. Özünün neçə yaşı var idi onda? Yəni yalan deyərəm. Yəqin ki bir 30-35. Gəl axtaraq da atanı, bəlkə sağdır. Cavan oldu. Adı necə, soyad ad necə gedirdi? Bəlkə sağdır. Nəsə mən belə şübhəli qaldım siyahıda adının olmamağına. Yox, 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 qətiyyən, qətiyyən. Yəni biz axtarmışıq, yəni mən ona görə deyirəm, əminliklə deyirəm. Yəni o sağ olmuş olsaydı, sizcə mən bu addım atardım da yəqin ki düzdür. Heç olmasa o atalıq, ümumiyyətlə nə olan şeydi? Heç olmasa biraz da olsa dadardım da onu, düzdür mən. Çox ağır. Yəni mən həmişə onun üçün rəhmət diləyirəm Allahdan. Həmişə Allahdan onun günahlarının bağışlanmasını istəyirəm. Allah ananı qorusun. Allah anama can sağlığı, bütün valideynlərə can sağlığı versin. Adı nə idi atanın? Ramiz. Ramiz? Baxışov Ramiz. Baxışov Ramiz. Kim oğlu? Baxışoğlu. Baxışoğlu. Qız axtaracağım sənin atanı. Biz çox axtarmışıq. Yəni...
Ona görə əminliklə deyirəm bunu. Həmin ərəfədə olar. Çünki həmin ərəfədə tərk də eləyə bilməzdi axı vətəni, ölkəni də tərk eləyə bilməzdi. Sovetlərlə ən bizim sərhədlərimizin də ən belə kəskin şəkildə qapalı olduğu bir dönəm idi. Həm də bir şey dəqiqləşdirin. Məhz 19-undan 20-sinə keçən gecəmi, yanvarda? Onu da demək ki, etkin olsun. O getdi və qayıtmadı. Niyə məhz həmin gün olsun? O getdi, qayıtmadı. Yəqin ki, elə olub. Allah rəhmət eləsin. Əgər rəhmətə gedibsə. Sağdırsa da və balalarının yanına dönməyibsə də Allah rəhmət eləsin. Biraz Allah rəhmət eləsin. Amma mən bir söz deyim. Ümumiyyətlə, insan biləndə ki, onun atası dünyasını dəyişir. Yoxdur da bu insan həyatda, onu görmür də. Amma bilirsiniz, ən çox nə təsirib, nə yandıra bilər uşaqları? Ata ola-ola uşağını görmür. Uşağını görmək istəmir. Baxın, siz təsəvvür edin, nə qədər elə uşaqlar böyüyür. Əlbəttə. Nə qədər elə travma ilə uşaqlar böyüyür. Mənim programıma nə qədər elə...